her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Yaşayıram gelir nefesim, vatan uğrunda ölürüm nefsim. Sona kadar ölkeme bağlıyam, çünkü ben, çünkü ben bayramımız tarixən bir çox çətin yollardan keçir, günlərin sınağından çıxır. Müstəqillik uğrunda gedən mücadilədə şəhid olmuş minlərlə oğul və qızlarımızın qanına boyanır. Ona görə də hər bir Azərbaycanlı üçün bu bayraq həm də müqəddəsdir. Bayrağımız üç fərqli rəngdən, aypara və səkiz rütbədə olduğundan ibarət edir. Mavi rəngdən üstünlüyümüzü, qırmızı rəngi müasirli və demokratiyanı, yaşıl rəng isə İslamı rəmzi olaraq qəbul edilmişdir. Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin qərarı ilə dövlət təmsilçisi qəbul edilir. 1920-ci il aprelin 28-də Xalq Cümhuriyyəti təşkil edildi. Azərbaycan başçılıqlar tərəfindən işğal edildi. Bayrağımız isə yasaq edildi. Milyonlarla vətən övladı məhz bu bayraq altından keçərək Azərbaycanın dövlət yolunda döyüş tərəfdir. İkinci dəfə 1990-cı ildə Maraqın 17-ci ildə Ulu Öndər Heydər Əliyev təşəbbüsü ilə Azərbaycan bayrağı Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin qərarı ilə yenidən bərpa olunaraq Naxçıvan Muxtar Respublikasının bayrağı kimi qəbul oldu. Qəlbimdə əbədi kəlimələr, mən fəxr edirəm ki Azərbaycanlıyam. Azərbaycan bayrağı milli həyəqətdir. Onu başı üzərində ucu tutmaq, yuxarıda dalğalandırmaq hər bir Azərbaycanlının şərəfidir. 1991-ci il fevral ayının 5-də Azərbaycan Respublikasının Ali Soveti bayrağımızı Azərbaycan dövlət bayrağı kimi qəbul edilməsi barədə tarixi qərar verdi. Odlar yurdumun azad gənçləri. Thank you.